Hacıqabulda bir gecədə iki piyadanı avtomobil vuraraq öldürüb. Məlumata görə hər iki hadisə gecə saat 02:00-03:00 intervalında Bakı-Qazax magistralının Hacıqabul rayonu ərazisində qeydə alınıb. Rayonun bir saat kəndi ərazisinin keçən hissəsində piyadanın ölümü ilə nəticələnən yol nəqliyyat hadisəsi zamanı Toyota markalı avtomobil yolu keçən piyadanı Quba rayon sakini 1962-ci il təvəllüdlü Yusubov Vahid Hacımurad oğlunu vurub. Piyada aldığı xəsarətlərdən hadisə yerində ölüb. Eyni vaxtda piyadanın ölümü ilə nəticələnən digər hadisə isə rayonun Muğan kəndi ərazisində keçən hissəsində qeydə alınıb. Naməlum markalı avtomobil yolu keçən piyadanı vurub. Piyada aldığı xəsarətlərdən hadisə yerində ölüb. Piyadanın şəxsiyyəti müəyyənləşdirilir. Sürücü isə hadisə yerindən qaçıb. Həmin sürücünün axtarışları istiqamətində əməliyyat tədbirləri həyata keçirilir. Ölən şəxslərin meyitləri müayinə olunmaq üçün Şirvan məhkəmə tibbi ekspertizasına və patoloji anatomiya mərkəzinə yerləşdirilib. Hər iki fakt üzrə cinayət işi açılıb.